Yenə gübrə baxı gəldi, çatdı, bilmirəm nə tələyim. 50 kilometr yeri get, gəl. Dicaqlar yoxdur, bir də get, gəl. Başımızı cəngələ saldıq, nə tələyək, nə qıraq, bilmirəm ki. Əməmməd, nə xəbər var, nə təlsən? Sağ ol, var ol. Sizdə nə xəbər var? Nə olur, nə qanı qara dursan? Alın bilir. Nə olur? Yenə gübrə alasıyıq. 50 kilometr aşağı getməliyik də bundan ötürü. İndi olacaq, olmayacaq. Sənin xəbərin yoxdur. Kəndin aşağısında, kəndimizə kübrə getiriblər səyyar satışa. Yox, xəbərin yoxdur. Niyə? İnternetə girməyibsən? Yox. Ha, bax. Nə olur? Əziz zəhmətkeşlər, bugün biz Şəkinin Başlayıcı kəndində və paralel olaraq Kürdəmirin Nəvai kəndində sizə səyyar kübrə satışa girmək istəyirəm. Bax, gözəl, heç nə, qıdağında mən də alım da. Bak, indi sən də torpaq sənətlərini götür. Torpaq sənətlərini götür. Gələ, kübrə almağa mən də sizə kömək eləyəm. Maşını yığaq, gətirək, gəl. Üç gün, gələ, torpaq sənətləri götürüm, gələ. Üç gün. Allah canlarını sağ ol. Çox sağ olsun səyyar xidmət.